getirir. Qaranquşun döşündə bizə çiçək getirir. Onun zərif köynəyi gör necə saralıbdır. Günəşin işığından elə bir nur alıbdır. Çiçəklərin dalınca budaqlara bar gəlir. Qaranquşun döşündə yurdumuza yaz gəlir. Hamımız yaxşı bilirik ki, bu azad firavan həyatı Ulu Öndərimiz Heydər Əliyevə borcluyuq. İndi isə çıxış üçün söz verilir ictimaiyyətçi Mirzağa Qurbanov yoldaşa. Əziz tədbir iştirakçıları, mən də öz növbəmdə Novruz bayramı və Çarşamba bayramı münasibətilə sizi səmimi qəlbdən təbrik edirəm. Bu bayramlar münasibətilə həyatın əvəzolunmaz neməti olan sağlamlıq arzu edirəm. Bu gələcək həyatınız həmişə günəşli, həmişə çiçəkli və sizə xoşbəxtlik arzu edirəm. Novruz bayramı yaxın illərdə təşkil olunmuş bir bayram deyildir. Bunun tarixi çox qədimlərə keçilir, gedib çatır. Bu bayramı hal-hazırda demək olar ki, dünyanın bütün yerlərində bunu qeyd edirlər. Baxmayaraq bir neçə çoxlu dövlətlər xristiyandır, başqa dinlərə xidmət edirlər. Onların içərisində yaşayan o İslam dininə ibadət edən insanlar bunu təşkil edirlər. Onlar da bu bayramı çox xoşlayırlar və bu bayramda iştirak edirlər. Novruz bayramının çox adət ənənələri vardır. Görürsünüz ki, Çarşamba bayramı, Novruz bayramı münasibətilə baxın belə bir səməni cücərdirlər. Bunun mənası var. O demək deyildir ki, buğdanı və yaxud da ki, qarğıdalını tökdün bir qaba, ona xidmət elədin, o cücərdi. Bunun çox böyük fəlsəfi mənası vardır. Yəni, yaxın zamanlarda torpağa əkdiyimiz bütün bitkilər bax bu səməni kimi cücərsin və çoxluca bizə məhsul versin. Mənası budur. Demək, uşaqlar bu Novruz bayramında yumurtanı rəngləyərlər, alan-xüsus qırmızı edərlər və sonra döyüşdürərlər. Talışca deyirik ki, Muğna cangını. Yəni bunun mənası nədir? Mənası odur ki, yəni biz döyüş əhval rühiyyəsində olaq həmişə. Vətənimizi, dövlətimizi, xalqımızı özümüzün döyüşkənliyi ilə, özümüzün əzmkarlığı ilə düşmən üzərində qələbə çalaq. Sonra baxın bu Novruz bayramı ərəfəsində keçmişdə o qoşqu malların boynuzuna qırmızı lent bağlayardılar. İndi o yoxdur, onun əvəzində texnika var, traktor var və başqa texnik alətlər vardır. Onların indi qabağına qırmızı lent bağlayırlar ki, onlar torpağı yaxşı şomlasınlar, torpağı əkin üçün tam hazırlasınlar və torpaq öz məhsuldarlığı ilə bizi sevindirsinlər. Yəni biz zəhmət çəkərik, onun məhsulünü əldə etmiş olacağıq. Mən çox danışmaq istəmirəm. Novruz bayramı haqqında çox geniş danışmaq olar. Mən bir daha sizi bu bayram münasibətilə təbrik edirəm. At ili demək murad ili yəni deyirlər, yəni arzu ili deyirlər. Sonra at insan üçün insana ən yaxın olan bir heyvandır, vəfalı heyvandır. Və mən istəyirəm ki, arzu edirəm ki, bax həyatınız da bu at ili sizin həyatınıza düşərli olsun. Kimin ürəyində nə arzu varsa, bax 2014-cü ildə həyata keçsin. Subaylar evlənsinlər. Cəmaat demək zəhmətlə yaşamağa çalışsınlar, zəhmətkeş olsunlar, torpağı yaxşı becərsinlər, maddi nemət bolluğu yarada bilsinlər. Çox sağ olun, günləriniz bir-birindən xoş olsun, güzaranınız yaxşı olsun. Sağ olun. Meyxana
ustası Vüsal Tütəbeşdəyəm. Hoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Hoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Yandırın Xoncadan əlvan şamı, Xoncamızda büstə badam dadamı. Xoş qədəmlə gəldi Novruz bayramı, heç olmasın dərdi qubarımız bizim, heç olmasın dərdi qubarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Bayram günü tonqalımız alışsın, renkli yumurtalar yarışsın. Gərək bütün küsənlər də barışsın, qoy olmasın etin qizarımız bizim, qoy olmasın etin qizarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız, gözəlləşir gözəl diyarımız bizim. Meşe olsun dozu, parıldasın alnına yad olduzu. Hem kösə, hem keçəl, hem bahar qızı, buradadır var gülüş xumarımız bizim, buradadır var gülüş xumarımız bizim. Hoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Hoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Gözəl evdə mövzusu vardı, süfrəmizin gözəl rozusu vardı. Kimin ürəyində nə arzusu vardı, yerinə yetir pərverdigarımız bizim, yerinə yetir pərverdigarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Torpaqdan gəlir olur həvəslə, qaranquşlar gələndə dəstə-dəstə, bülbüllər də avaz eləyər dəl üstə. Çiçəklənib gülalə zarımız bizim, çiçəklənib gülalə zarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Təbiyyətin gözəl zövqü səfası, kimin ki var canında dərd bəlası. Düşmənə keçsin qoy azarımız bizim, düşmənə keçsin qoy azarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Hamı bir-birinə balın soruşsun, bütün sevənlər bir-birinə qovuşsun. Tükənməsin səbri qərarımız bizim, tükənməsin səbri qərarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim, gözəlləşir gözəl diyarımız bizim. Xoş gəlibdi fəsli baharımız bizim,
Gözəlləşir gözəl diyarımız bizim. Hoş gəlibdi fəsli baharımız bizim. Gözəlləşir gözəl diyarımız bizim. Çox sağ olun. Bayramımız mübarək bir daha. Və 3 gün bundan qabaq bir daha yeni meyxanam çıxıb. İnşallah sizlər üçün yeni meyxanamı deyərdim. Bayram yazdım. Nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Olan zaman sənin varın dövlətin, oradasansa keçər sözün söhbətin. Var olmasa olmur əməl örmətin. Axı nə üçün, nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Axı bana yoldur, sən özünə seçirsən. Yanımızdan xumar keçirsən. Cana da ziyan, cibə də ziyan içirsən. Axı nə üçün, nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Fani dünyanın edək seyrini, məhəbbətə çoxdur salan meylini. Məcnun internetdə gəzir leylini. Axı nə üçün, nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Zəmanədə nələr qarşıma çıxır, qəmlənirəm gözlərimdən yaş axır. Dosta dostuna pis gözü ilə baxır. Axı nə üçün, nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Keçmişdə qaldı necə şadimanlı, zaman dəyişilib görürəm bir anlıq. İndi isə yox bizdə mehribanlıq. Axı nə üçün, nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Beş günlük dünyadır bilirsən adam. Ömür qısadır həyat axırı qəmdir. Var imkanın edirsən mənəm, mənəm. Axı nə üçün, nə üçün, axı nə üçün? Axı nə üçün, nə üçün, axı nə üçün? Bəzisi geçsin qoya yat dərsinə, kiminki həyatı gedir əksinə. Tərki fələş dövdəliyir tərsinə. Axı nə üçün, nə üçün, axı nə üçün? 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 Çox sağ olun. Bayramınız mübarək olsun inşallah. Novruz gəlir, yaz gəlir, bir əlində saz gəlir, bir əlində xonçası açıb görüb ölçər.
balası. Ot bittir, gemlik bitir, keçel başa Türk bitir. Ot bittir, gemlik bitir, keçel başa Türk bitir. Keçel başın yağlasın, dəsmal verək bağlasın. Məclis bura oynasın, çırpdıq bura oynasın. El çalaq alqışlayaq, bu məclisi başlayaq. El çalaq alqışlayaq, bu məclisi başlayaq. Novruz gəlib, yaz gəlir, bir əlində saz gəlir, bir əlində xunçası, açıq gülün qönçəsi. Bülbülə avaz gəlib, Novruz gəlib, yaz gəlib, bülbülə avaz gəlib, Novruz gəlib, yaz gəlib. Ay küsa küsa, gelsene. Gelip salam versene. Çemçeni doldursana. Meclisi güldürsene. Əziz tamaşaçılar, bildiyimiz kimi Novruz və Bahar bayramını kösalsız və keçəlsiz təsəvvür etmək qeyri-mümkündür. Onda gəlin Kösanı və onun dəstəsini səhnəmizə dəvət edək. Bayram günü vurdu dalmadal kösa, keçeli döyüp saldı dalmadal kösa, keçeli döyüp saldı dalmadal kösa. Bazen olur kapını döyür çay için, keçelden yanındadır haray için. Her baharda gelir çıkır pay için, koymayıp bu cemaatta hal kösa, koymayıp bu cemaatta hal kösa. Bayram günü vurdu dalmadal kösa, keçeli döyüp saldı dalmadal kösa. Bahar gelir təbiyyət ahəstədir, bu kösanın dərqəni üst-üstədir. Yazıb varağa atan anam xəstədir, nəzir yığırdı metroda lal kösa, nəzir yığırdı metroda lal kösa. Bayram günü vurdu dalmadal kösa, keçəni döyüb saldı dalmadal kösa. Şirniyyat üçün o qədər darıxdım, bir dəfə bayram günü ova çıxdım. Papaq atıb xeyli azüqə yığdım, oğurlayıb qaçdı dilişmal kösa, oğurlayıb qaçdı dilişmal kösa. Bayram günü vurdu dalmadal kösa, keçəli dögüb saldı dalmadal kösa. İş mənim lap qaraltdı qanımı, biraz da artırdı həyəcanımı. Utanmadı gördü Bahar xanımı, haqq eylədi kösə saqqal kösə, haqq eylədi kösə saqqal kösə. Bayram günü vurdu dalmadal kösə, keçəni döyüb saldı dalmadal kösə. Son qoyub bu millətə
başladı öz çaresini aktarmağa. Gitti şirniyyat dükkanı yarmağa. Geriye döndü kolunda qandal kosa. Geriye döndü kolunda qandal kosa. Bayram günü vurdu dalbadal kosa. Keçeli döyüp saldı qalmaqal kosa. Eçkinin şirin diline uymadı. Yıldı bayram konçasını koymadı. Məhləmizdə bir də taxta koymadı. Hamısını yığıb yandırdı.